Bölgələrdə sakinlərə xidmət məqsədi ilə təşkil olunan səyyar asan qatar artıq 15 gündən çoxdur ki, Qazaxda əhalinin xidmətindədir. Və Qazaxda sadəcə 4-cü dəfədir ki, təşkil olunan səyyar xidmətdən bugünə qədər 2300-dən çox rayon sakini istifadə edib. Səyyar asan xidmət Qazax və Axstafa sakinlərinin xidmətindədir. Ədliyyə, Daxili İşlər, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirlikləri, həmçinin Əmlak Məsələləri Dövlət Komitəsi tərəfindən təqdim olunan xidmətlərin siyahısı isə genişdir. Asan qatarda xidmətlərimiz, ümumi vətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, şəxsiyyət vəsiqəsinin verilməsi və dəyişdirilməsi, əmək pensiyalarının təyin olunması, qeydiyyat şöbəsinin əməliyyatları, notariat fəaliyyəti və daşınmaz əmlaklə bağlı xidmətlərimiz var. Bunlarla yanaşı yardımçı funksional xidmətlər olaraq tərcümə xidmətimiz, tibb xidmətimiz və dövlət rüsumlarının ödənilməsi üçün bank xidməti mövcuddur. Sakinlər bildirirlər ki, artıq 4-cü dəfədir ki, rayonda təşkil olunan səyyar asan xidmət sayəsində sənədləri tez bir zamanda əldə edirlər. Xarici pasportumu dəyişdirməklə qədər xidmətinə çox razı qaldım. Təşəkkür edirəm hər birinə, ayrılıqda. Çox sağ olun. Etibarnamə üçün müraciət elədim asan xidmətə. Qəbul edədilər, çox yüksək səviyyədə maarifləndirdilər, nə etmək lazımdır. Sənədlərimizi vermişik. Harada 15-20 dəqiqə hazır olmalı. Yeri gəlmişkən səyyar asan xidmət Qazax rayonunda fevralın 29-una dək davam edəcək. Səadət Ayazqızı, Əminə Rəhimova, Mahmud Rövşənoğlu, ATV Xəbər, Qazax.